Şüvəlandır. Zirədən şimal-şərqdə yerləşən Şüvəlan bağlarının gözəlliyi haqqında yəqin ki, çox eşitmisiniz. Təsəvvür etmək çətindir ki, bir vaxtlar buralarda bağ yox, geniş otlaq əraziləri olub. Yazıcı Seyid Hüseyn ötən əsrin 1-ci rübündə qələmə aldığı məqaləsində Şüvəlan haqqında yazırdı. Burada bəzi əski binaların və qalaların xərabələri mövcuddur ki, bunlar Şüvəlan bağlarının çox qədim zamanlardan bəri bağ və yaylaq olduğunu, orada heç bir kənd olmadığı halda ətraf kəndlilərin gəlib yayda heyvan və mal qaralarını otardıqlarını qəti surətdə söyləmək mümkündür. Bizim Şüvəlan Qala kəndinin bağ yerləri olub. Keçən əsrin təxminən 60-cı illərindən bura şəhər tipli qəsəbə adı alıb. Və bu kənddə bir çox tanınmış insanlar, tanınmış nümayəndələr olub, gözəl şairlərimiz olub, bir çox dini xadimlər olub. Keçən əsrimizin dahi bir şairlərindən Almaz İldırım bu kənddə yaşayıb, yavər Şüvəlanını Allah o dünyalarını versin və gözəl din xadimləri Şeyx Sədri ağamız olub. O da bu kənddə boya-başa çatıb. Qala kəndi yəni çox böyük ərazini əhatə eləyib. Hardasa müharibə illərindən sonra bu kəndə Qala kəndindən köç olub. Fərqli yozumlarda müxtəlif mənaları ifadə edən Şüvəlan Abşeronun ən gözəl güşələrindən biridir. Dənizə doğru enişlərin başladığı bu yerə elə bu səbəbdən də Şüvəlan deyilir. 19-cu əsrin ikinci yarısında artıq Şüvəlan neft maqnatlarını cəlb edən bir məkana çevrilib. Bakı milyonçuları burada bağlar salmaq uğrunda sanki bəhsə girişiblər. Bir-birindən gözəl mülklər inşa etdiriblər. Biz bilirik ki, Bakının 32 kəndi var. Bugün biz Şüvəlan kəndindəyik. Və bilirsiniz ki, ümumiyyətlə, kəndlər arası hamısı oxşuyur bir-birinə. İnsanları çox mehriban olur. Və çoxsu da burada yaşayanlar, bizim gözəl alimlərimiz var, gözəl rəssamlarımız var, memarlarımız var, gözəl iş adamlarımız var. Və bunlar təbiidir ki, çoxsu Qala kəndindən köçən insanlardır. Çünki siz bilirsiniz ki, o vaxtlar bir qanun çıxmışdı ki, bir yerdə yaşamaq lazımdır. Ona görə Qala kəndindən Şüvəlana gəliblər, Şüvəlanda köç salıblar. Şüvəlan isə çox gözəl bir yerdir. Buranın gözəl suyu, gözəl bağçaları, gözəl meyvələri. Bilirsiniz, ona görə də cəmaət çoxsu kökü burada yaşayırlar. İndi təbii ki, burada Şüvəlan böyüyüb, kənd demək olmuyor, böyük qəsəbə olur. Və bu qəsəbədə yaşayanlar demək olar ki, hamısı bir-birini tanıyırlar. Mən də bir buranın sakini olduğum üçün mən bu gözəl məkanı yaratmışam və bura çox insanlar gəlir. Həm kənd cəmaəti gəlir, burada yığıncaqlar olur, sərgilər olur, görüşlər olur. Və mən də çalışıram ki, bu mərkəzdə İnsanlar gəlib burada bir-birini daha da mehriban olsunlar, bir-birini tanısınlar. İqlim və bol su ehtiyatı Şüvəlanda tarixən pambıq, zəfəran, üzüm sahələrinin inkişafına şərait yaradıb. Abşeronda becərilən pambığın demək olar ki, böyük hissəsi Şüvəlanın hesabına düşüb. 18-ci əsrin birinci yarısından başlayaraq Şüvəlanda pambıq və zəfəran əkini haqqında məlumatlar
Alman əsilli həkim səyyah Lerchenin səyahətnaməsində əksini tapıb. Çox versiya var. Su olan kəndi. Deyir ki, hansı kəndə gedirsən? Deyim, su olan kəndinə. Su olub burada. İndi sonra biri deyir ki, şah olan bağları. Daş kərxanasını, karyeri təmizləyəndə Əbülfəz Təsəlli vardı. Jurnalistdir. Məktəb direktoru olubdu burada. İnternatın direktoru olub. O dedi ki, mən qəbirstanlıqda eləyəndə daşın üstündə yazılmışdı şah olan bağları. Şah olan bağları. Deməli, Qala kəndinin 6000 tarixi var. Nadir Şah gəlib, Dərbənddən gəlib, Təxtə Şalbanla. O, dedim sizə də o vaxt ki, armudu stəkandı həli bilginən Nəlbəkinin içində. Qala kəndi hələncinin ən böyük torpaq sahəsi Qala kəndinin oldu. Abşeronda deyirəm, bilmək istəyirəm ki, bu 32 kənd içərisində bu kəndin istər havası, istər memarlığı, istər insanları biraz ayrılırlar. Əlbəttə, bu da mənim bəxtimdəndir ki, mən bu yerdə böyümüşəm. Mənə çox kömək olub, ətraf mühit mənə çox yardımcı olub, belə desək. Və təbii ki, ondan sonra mən rəssamlıq məktəbində oxudum, Əzimzadədə. Ondan gözəl müəllimlərim olub. Onlar Beyyağı Mürzədədir, Lətif Füzullayevdir və başqaları. Ondan sonra mən elə olub ki, Moskvaya getmişəm, Moskvada təhsil alıb gəlmişəm. Ancaq buna baxmayaraq, hər zaman buranın mühiti, buranın, yəni deyirəm, insanları yadımda qalıb və onlar mənə hər zaman ilham verib və bu gözəl rəsmləri yaratmışam. Yeryüzünün əşrəfi insandır. İnsan əli ilə ucalan abidələr insandan yadigardır. Necə deyərlər, yadigar qoymasa hər gəlib gedən, təbiət viranə bir bağa bənzər. Dünya yol üstündə mehmanxanaya, insan gəldi gedər qonağa bənzər. Əzmə yaxar der akar gider, su geler yakar gider. Dünya bir penceredir, her gelene. Şüvalan qəsəbəsində çoxlu xeyirxah insanlar olub. Zeynalabdin Tağıyevin Mərdəkanda iqamətgahı var. O, Azərbaycanda bir nömrəli, demək olar ki, xeyriyyəçilərdən biri olub. Onun kimi əli açıq xeyriyyəçi Azərbaycanda heç kim tanıya bilməz. Deməli, ondan sonra bu Şüvalan kəndində 75-76 yaşında Hacı İntiqam dostumuz xeyriyyəçiliyi 30 il, 35 ildir davam edir. Onun xeyriyyəçiliyi ondan ibarətdir ki, Məhəmməd Peyğəmbər Sılavatullahdan, Füzuli kimi yazarlardan, bütün dahi insanların xeyriyyət məclislərini bu qalada süfrələr açıb. Bütün şairlər, bütün dahi insanlar, müğənnilər hamısı buradan gəlib xeyriyyətçiliyinə aşiq olublar. Və mən də ordu sıralarında olandan sonra orduya xidmət edən zamanı xeyriyyətçiliyim olub və ordudan sonra Hacı ilə bərk dostlaşmışam. Uşaqlıqdan dostluq, 1-2 yaş aramız var. Hacı ilə dostlaşandan sonra mən də bu yolu özümə fəxrlə seçmişəm ki, qoy mən də bir əlimdən gələn xeyriyyətçiliyi edim. Hacının xeyriyyətçiliyini saymaqla qurtarmaq olmaz.
Mir Mövsüm Ağa ziyarətgah kompleksi Şüvəlanın qədim qəbristan deyilən ərazisində yerləşir. Ağa Seydəli Mir Mövsümzadə hələ sağlığında insanlar arasında böyük nüfuz və ehtiram qazanıb. Uzun illər içəri şəhərdə yaşayan Mir Mövsüm Ağa dünyasını dəyişəndən sonra Şüvəlanda, elə bu qəbristanlıqda torpağa tapşırılıb. 1950-ci il noyabr ayının 17-sində ağa dünyasını dəyişib və ondan sonra buraya ziyarətgaha çevrilibdi. İnsanlar tərəfindən gəlirlər, ziyarət olunurlar. Sovet dövründə belə ziyarət olunurdular. Hətta ağanın sağlığında belə insanlar ziyarət ediblər ağanı və Allah Təbarək və Teala'nın ona verdiyi bəzi kəramətləri görüblər və inanc qəlbən olubdur və sağlığında və ondan sonra da ziyarət ediblər. Və bugünkü dövrümüzdə bu Mir Mövsüm Ağa ziyarətgahının qurulmasında 1992-ci ildə Hacı Nizam Həbiboğlu'nun rəhbərliyi ilə başlanılıb quruculuq işlərinə, insanların ianəsinin hesabına və bugünümüzə qədər bu möhtəşəm bir ziyarətgah insanların ixtiyarına verilibdir. Ziyarətgahın sərdabəsində Mir Mövsüm Ağa və bacısı Səkinə xanımın qəbri, çöl tərəfdə isə qardaşı Mir Kazımın qəbri yerləşir. Abidə kompleksin həyətində möminlərin ibadəti üçün məscid inşa edilib. Hətta qeyri-müsəlmanlar belə gəlirlər, ziyarət edirlər Mir Mövsüm Ağanı. Həm ola bilər ki, tarixi bir şəxsiyyət kimi və yaxud da ki, öz inancları var, elə gəlirlər, ziyarət edirlər və xoş təəssüratla çıxıb gedirlər və biz də xaricilərin buraya gəlməsi ilə əlaqədar olaraq bir neçə dildə biz Mir Mövsüm Ağanın həyatı barəsində qısa bir kitabça dərc eləmişik. Rus dilində, ingilis dilində, ərəb dilində, fars dilində, Azərbaycan dilində biz onlara təqdim edirik, onları məlumatlandırırıq ki, onların da Mir Mövsüm Ağa barəsində bir məlumatları olsun. Mir Mövsüm Ağa onların familiyasıdır, əsl adı Əlidir. Onlar Kərbəladan gəliblər bura. Ata-anası və bəzi qardaş-bacıları İraqda dəfn olunub, amma özü ilə bir yerdə və sağlığında ona qulluq edən Səkinə və yaxud da başqa adı ilə Qonçə bacısı dəfn olunubdur və həmçinin burada bir başqa qardaşı Mir Kazım burada dəfn olunubdur. Mir Mövsüm Ağanı qulluq eləyən xidmətində duran bizim bir kəndimiz olub. Heybət adında, Çolaq Heybət deyərmişlərinə. Çolaq Heybətin evində qalıb, o baxıb. Sonra hələ Mir Mövsüm Ağanın qardaşı Heybətin qardaşı qızını alıb. İnanclı insanların üz tutduğu bu müqəddəs məkan Abşeron və Bakı əhalisinin ümid, pənah yeri olub həmişə. Gözümüzü açandan nənələrimiz əlimizdən tutub bizi ziyarətə gətirib. Burada Allaha niyaz edirdilər. Uşaq təsəvvürümüzdə bizə sirli, sehirli bir yer kimi görünən bu məkanda doğrudan da mənəvi rahatlıq, dinclik tapır insan. Ruhumuzun sanki ehtiyacı varmış kimi durulur, saflaşırsan bu yerdə. Dərdinə əlac arayanlar kim, şəfa niyyəti ilə bu qapını döyən kim? Nə çox gəlib gedənləri var bu ünvanın. Bir sözlə, illər keçsə də Mir Mövsüm Ağa ziyarətgahının mənəvi işığı azalmır, əksinə artır. Şüvəlan kəndində
3 dənə qəbirstanlıq var. Ən qədimisi budur. Bu olduğumuz məkan. Ən axırıncı ölünü neydi? 30-cu ildə dəfn eləyiblər burada. Ondan qabaq dəfn olunan adamlar var. Sərdaba da var burada. Mən uşaq vaxtında bura qoyun otarmaya gələndə, sonra yığışardık gələndə baxayıq, burada bir quyu var. Quyunun içində qapı vardı. Qapıdan içəri girirdilər, gedirdilər qabağa. İndi hara gedir bilmirəm. Qapısı görsənirdi. Kəblə Eyyub adında bir adam olub, 37-ci ildə onu qulaq eləyiblər, gedib 2 nəfər Şuvalan kəndində gəlibdir. Biri Məmid Hüseyn olub, biri də Kəblə Eyyub olub. Oğlu onun zavod direktoru olub, 40 il. O quyuna gəldi, təmizlədi. Biz gələndə oraya deyirdilər ki, burada ilan məhəl deyir, keçi kimi. Yəni o vaxt qoyurdular ki, Sərdabaya ki, Kərbəla ziyarətinə aparsınlar. Heydər baba, dünya yalan dünyadır. Süleymandan, Nuhdan qalan dünyadır. Oğul verib dərdə salan dünyadır. Hər kimsəyə hər nə verib alıbdı, Əflatundan bir quru ad qalıbdı. Bəli, məzarlıqlar, qəbristanlıqlar bir tərəfdən boşalıb, bir tərəfdən dolan dünyanın son dayanacağıdır. İnsana verilmiş ömür payının son mənzili tarix boyu nəsil-nəsil gəlib keçmiş insan selinin mənzərəsidir. Şüvəlan Cümə məscidi 19-cu əsrdə tikilib. Ümumi sahəsi 180 kvadrat metr olan məsciddə eyni anda 200 nəfər ibadət edə bilər. Rəvayətə görə bu məscidi 2 dost tikdirib. Elə buna görə də el arasında bu məscidə Jurlar məscidi deyirlər. Bu kəndin 2 məscidi hal-hazırda mövcuddur. Biri Jurlar məscididir, biri Mir Möhsüm Ağanın adına olan məsciddir. Hal-hazırda istifadədədir. Bu kəndimizin ağsaqqalı, axundi, alimi, Hacı Şünasi ağa var. Allah hər birinə can sağlıq versin. Bugün sizinlə Şüvalanda görüşdük. Abşeronun qucağındakı bu gözəl güşədən söz açdıq. 32-dən biri vaxtı tamama yetirsə də, Şüvalanla tanışlığımız isə hələ bitməyib. Söhbətimizin ardı gələn görüşümüzdə deyib sizdən ayrılırıq. Salamat qalın.